Ve aleykum selam ve rahmetullahi ve berekatuhu. Sual olunur, profil və yaxud da statuslarda şəkil koyulması izazəlidir mi? Sualın cevabına geldi işte. Elhamdülillahi vahda və salatu və salamu ala mən la nəbiyyə ba'da. Amma ba'd. Değerli Müslümanlar, tabidir ki, Müslümanlar şəkil mevzusunda çox hassastırlar. çünki şəkil barəsində Allahın Resulü sallallahu alayhi və sallam çox ciddi təhdid etmişdir. Ciddi təhdidin də haqqında olan hadislərdən biri də odur ki, Allah Subhanahu taala insanın əl ilə çəkdiği o rəsimlərə və düzəltdiyi heykəllərə tələb edəcək insandan ki, onları canlandır. Təbii dir ki, insan onu canlandura bilməyəcək və Allah Subhanahu taala ona deyəcək: canlandıra bilmirdin. Niye sən də özünü yaradana bənzədirdin? Mən isə onları canlandıracağam. Allah Subhanahu taala insanın düzəltdiyi və çəkdiyi bütün rəsimlərə can verdirib və o həmin sahibinə əzab verəcək. Bəli, bax ona görə də möminlər bu məsələdə çox tətitdirlər, diqqətlidirlər. Amma burada e, elmi adamları rəsimləri iki hissəyə bölmüşdür. Rəsimlər vardır. Əldə olan, yəni kağız üzərində olan və yaxud da ki lövhədə və yaxud da ki dəri üzərinə çəkilmiş rəsm. Yəni bir sözlə divarda asılıb və yaxud da ki əlinə götürüb baxacağın rəsmlər. Bir odur, bir də vardır telefonlarda, kompüterlərin yaddaşında olan rəslər. Şeyx Useymin Şerhül Mumtiə kitabında 2-ci cilt 197-ci səhifədə bax bu məsələyə aydınlıq gətirilmişdir. Düzdür, orada telefon e, mövzusu deyil, e, orada kompüterlərdə olan şəkillər, çünki şeyxin dövründə telefon hələ tam olaraq verilmemişti. Sahvetme istifadeye. Yani orada e, yani kompüterde e, resmin olması. E, bunu zaten diğer e, fetvaları da dikkatinize çattıracağım. Yani bugünün fetvasını da dikkatinize çattıracağım. Yani e, demeli orada Şeyh Hüseyin bunu iki hisseye bölür ve deyir ki e, haram olan, konkret haram olan kağız üzərində olan rəsm və ya xodda bir lövhəyə işlənmiş rəsimlərdir. Yəni əllə işlənib və ya xodda ki foto ilə çəkilib kağız üzərindədir. Yəni sahibinin əlindədir. Hə, bax belə e, kağız üzərindədir yəni bu cür fotolar haramdır, icazəli deyil. Həmin fotolar yalnız və yalnız zəruri hallarda icazəli sayılır. Yəni şəkil çəkdirib, yəni o şəkil kağıza çıxırsa, o şəkillər yalnız zəruri halda icazəlidir. Zəruri halda budur. Eee, şəxsiyyət vəsiqəsi, pasport və yaxud da ki, eee, bir idarədəki arayışlara, çünki şəkillə arayışlar olur və illə axır. Yəni bu zəruridirsə, o zaman o şəkil çəkilir. Amma o şəkillər xatirə kimi çəkilib saxlanılması, bir yerdə görülən yerdə saxlanılması e, icazəli görünmür. Və bu birinci hissə idi. Yəni əlin əlinə tuta biləcəyinin rəsmi. Və amma o rəsmlər ki, kompüterdədir, kompüterdə ola bilər biri onu öz profilində qoyur ki, bilinsin bu kimdir ind bu və yaxud da ki telefonun 1-ci səhifəsindədir. Telefonu açanda görünür və yaxud da ki telefonun yaddaşındadır. Çəkdirib telefonun yaddaşındadır. Bu cür rəsmləri haram olan rəsmlər sinfinə salmamışdılar. Müasir elm adamları deyir ki, bu haram qismina girmir. Səbəbi də budur ki, bu rəsmlər özü özlüyündən görünmür özü özlüyündən görünmür. Yəni e, telefonun yaddaşındadırsa bu yaddaşda ona baxmaq üçün müəyyən e, nöqtələri tıqlayıb onu ortaya gətirib baxırsam. Bax bu barədə Lecnətud-dâimânın elm adamları fatva veriblər. Yəni müasir elm adamlarımız, yəni dünəninin, bu günün fətvalarıdır. E, fətvanın sayı da 1 458-dir. Ləcətə daimanın 7 elm adamının e, birgə e, qə, e, qəbul etdiyi qərardır. Onlar e, telefonda olan, yəni stot, e, statuslarda, profillərdə paylaşılan rəsləri icazəli biliblər e, və ya hətta ki telefonda rəsmin olmasını icazəli biliblər, amma onun kağıza çıxması, qırağa çıxması Yəni ona toxunmağın mümkün olması, çünki niyə bu fərq vardır? E, bu halda o müqəddəsləşə bilər və yaxud da ki, insan o rəsimlərə e, təhzim edə bilər. Necə ki, e, bu günləri bəzi insanlar məsələn atağanın, imamların, e, sahabelərin şəkillərini qoyub və onlara ibadət edirlər ibadat deyəndə ola bilər biri desin mən ibadat etmirəm. Belə o ibadətdir. Biri maşınından asır, filansə yedin şəklin, biri evinin divarına vurur və həmin evdə özlərini yığışdırırlar, yəni diqqətli aparırlar. Bunların hamısı ibadat bölümünə girir. Hə illaki Əli ibn Əbu Talibin hətta rəsmini aləvilər qoyub başına fırlanırlar. Bəli, yəni rəsm ələ keçdisə, yəni ya kağız ya dəri üzərində o zaman o konkret haramdır. Telefonlarda isə bu o qismət girməmiş deyilir. Baxmayaraq ki bəziləri, yəni çox cüz'i hissəsi hətta telefonlarda da, hətta profillərdə də onu qoymağı tövsiyə etmir. Biz halal haram hissəsini diqqətinizə çatdırdıq, dəyərli müsəlmanlar. Amma bir müsəlman olaraq eh axirətin Axirətdə uduzmamaq istəyən birlərinə tövsiyə olunur ki, heç onu statusuna da qoymasın, mümkündürsə. Hər halda mümkündür. E, ona görə ki, tamamilə özünü qorunmuş olarsan, tam bu işlərdən əmanda e, olmuş olarsan. E, və burada da telefon, tutaq ki, telefon və e, e, sosial şəbəkələrdə, tutaq ki, Facebookda, Instagram səhifələrində bir şəkilini qoyursa, orada şəkli qoyulmağa da kişilərə bu icazəlidir. Yəni bir xanımə bu icazəli deyil, xanım öz şəkilini qoysun e, profilində. Bu qətiyyən xanımə icazəli deyil, bu kişiyə icazəlidir və kişinin də ki, səndə qoyacağı rəsmlərə fikir verməlidir. Ya öz və yaxud da ki, öz rəsmi deyil Digər bir rəsm qoyursa, bax ona fikir verməlidir. O rəsmdə kişilər və qadınlar olmasın. Çünki ola bilsin ki, bir kişi başqa bir qadının haqqına girmiş olsun. Məsələn, bəzən insanlar öz rəsmlərini çəkdirir, bir yerdədir, rəsmini çəkdirir. Onun arxa fonunda başqa qadınlar olur, düşür və görərsən ki, o qadın lap belə örtülü qadındır, amma onun rəsmini yad kişilər görür. O qadından halallıq almısanmı ki, sənin rəşminə onun da şəkli düşüb? Hə, yəni bax belə şeylər qiyamət günü hesaba gələcək. Ola, bəzi insanlar olur ki, görürsən ki, həcc mərasimindədir, Kəbənin ətrafında öz şəklini çəkir. Sən öz şəklini çəkərkən digər bir insanın da rəsmi düşdü ora. Sən həmin insandan halallıq aldınmı ki, sənin rəşminə bizim ölkəmizdə baxacaqlar? İllaki o qadın olsa. Ona görə də, yəni mən öz şəkillərimi çəkmişəm demək elə deyil. Başqasının haqqına girib o yolundan harama girə bilərsən. Ehtiyatlı olmaq lazımdır. Yəni bu məsələlər diqqət e, bu məsələlər hökmə diqqət etmək lazımdır. Ki orada e, yəni başqa haramlar olmasın və yaxud da ki e, bir rəsim qoyub e, restorandır, məsələn, orada qızlar oğlanlarla oturublar məsələn açıq-saçıq insanlar. Hə bax bu nə başqası baxacaq və e, onu görəcək. Hə bu telefondur deyə bütün rəslələr burada icazəli bilinmir. Telefondur deyə digər haramları da qorumaq lazımdır. Yəni açıq-saçıq insanları reklam etmək olmaz. Başqaları baxar və baxması ilə çünki rəsm olsa belə, əgər haramdırsa ona baxmaq hökmü də haramdır. Məsələn, açıqsaçıq qızların rəssimlərinə əgər bir kişi baxırsa, o elə haram harama düşmüş olur. İstər həyatda baxsın, istər fotosuna baxsın, eyni hökmü daşıyır. Günah. Və ona görə də paylaşılması icazəli olan rəssimlərə də onun da halal növü icazəlidir. Yəni öz rəsmini qoydu. Bu icazəlidir ki, bilinsin ki, bu kimin profilidir və yox, və illə oxur. Amma orada da diqqət etmək lazımdır. Nə kiminsə başqasının haqqına girməsin, nə də haram bir şeyi reklam etməmiş olarsan. Bəli, deməli məsələni yığcam etsək, Lecnat dəimənin elm adamlarının verdiyi fətva budur ki, telefon və profillərdə olan rəslərlər haram olan qismində deyil. Bu icazəlidir. Amma çağızdə olan rəslər isə o konkret haram hökmündədir. Bu iki bu iki ki var idi, biri halal, biri haram. Buların da öz təfsilatı vardır. Yəni kağız üzərində olan haramdır, amma zəruri olsa bu icazəlidir. Telefonda da deməli şəkil qoymaq icazəlidir, amma orada diqqətli olmaq lazımdır ki, kiminsə haqqına gedilməsin. Bax bu səviyyədə. Və bir də ki, mümkün olsa bundan tamamilə e, qorunmuş adam öz dinini qorumuşlar necə ki Allahın Resulü sallallahu alayhi və sallam buyurmuşdur ki təhlükəli işlərdən özünüzü qoruyun və alimu inda llahi taala və axiru du'wana anil hamdu lillahi rabbil alamin vəs salamun alaykum və rahmatullahi və bərakatuh